Hamınızı salamlayıram. Bugünləri payız fəslində dəriyə qulluq haqqında bildiyimi və istifadə etdiyim bir maskanı sizlərlə paylaşmaq fikrindəyəm. Fəsillərdən asılı deyil, istər yay olsun, istər qış, istər bahar, istər payız, hər zaman dəriyə qulluq etmək lazımdır ki, həmişə cavan və təravətli qalsın. Bu günləri belə bir maddədən sizə danışmaq istəyirəm. Glisirin dəriyə çox böyük faydası var. Daha doğrusu aptekələrdə satılır, çox da baha deyil. Yağlı və quru dərilər üçün də istifadə etmək olar. Lakin belə bir yağları istifadə etdiyimiz maskaları yenə də hər zaman istər əlimizə, istər üzümüzə, sifətimizə tətbiq edərkən çalışmaq lazımdır ki, müəyyən qədər test edək və sonra istifadə edək. Əgər müəyyən qədər köməkliyi keçirsə, sonradan istifadə edək. Mən yoxladığım bir maskanı sizlərə paylaşmaq istəyirəm. Glisin dediyim kimi dəriyə çox xeyirlidir. Birbaşa dəriyə də, əllərə də əgər sürtürüksə və ya sifətimizə sürtürüksə, birbaşa sürtmək olmaz. Çalışmaq lazımdır ki, dərini müəyyən qədər nəmləndirək və sonra istifadə edək. Adicə su ilə də yumaq olar və tamamilə qurumamış şəkildə su ilə yuduqdan sonra əllərə də çəkdikdə, əllərdə əmələ gələn çatları, hətta xırda yaraları belə təmizləyir. Çox xeyirlidir dediyim kimi, amma yenə də əvvəlcədən test etməyi belə unutmayın. Belə bir maskadan sizə söhbət açsam, 30 yaşdan yuxarı nəzərdə tutulur, istifadə etmişəm. Vitamin E apteklərdə satılır belə bir tabletlər, çox da baha deyil. Bu maska həftədə 2 və 3 dəfə etmək üçündür. Bu maskanı istifadə etdikdən sonra yumurub çalışın ki, ən azı sifətdə 10-12 saat qalmış olsun. Yəni, elə sürtün ki, üzünüzə və sifətinizə dediyim kimi 10-12 saat qalsın. Demək, bir dəfə istifadə üçün glisirin və vitamin E tabletindən istifadə edirəm. Bir dəfə sürtmək üçün bir çay qaşığı götürürəm və bir çay qaşığının içərisinə 2 kapsula vitamin E yağını damcıladıram. Düz əllə sıxıldıqda heç də yağı rahat damcılar axmır, yağ axmır və çalışın ki, qayçı ilə müəyyən qədər kəsin və sonradan yağını bir çay qaşığının içərisinə əlavə edin. 2 kapsulanı artıq çay qaşığının içərisinə tökdükdən sonra çay qaşığının 1/3 bir hissəsi qədər glisirin əlavə edirəm. Qarışdırıram. Çalışın ki, üzə çəkdikdə üzdə heç bir tonal krem, heç bir başqa krem olmasın. Dediyim kimi, artıq üzə qulluq olunub, yuyulub, təmizdir, su ilə yuyulub, adi su ilə yuyulub. Sonra isə göstərdiyim bu maskanı ehtiyatla üzümüzə çəkirik. Çəkərkən də diqqət edirik ki, göz və göz ətrafına çəkməyək və lazımi qaydada, istifadə edilən lazımi qaydada sifətin müəyyən qədər istiqamətlərinə çəkmiş olaq. Yəni, tamamilə dərimizə yedizdirmiş olaq, belə deyim. Onu da deyim ki, müəyyən bizdə əmələ gələn çatlara da çox xeyir edir, müəyyən xırda qırışları aradan qaldırır. Çəkdikdən sonra bir neçə dəqiqə yüngül masaj hərəkətləri ilə dediyim kimi artıq dəriyə çəkirik və durmağa çalışırıq. Bugün də istəyirdiyim bir maskanı bildiyimi sizlərlə artıq bölüşdüm. Siz də bildiklərinizi mənə belə yazmağı unutmayın. Növbəti videomuzda əllərə qulluq və glisirin və əllərə qulluq haqqında müəyyən bir videonu da paylaşmaq üzrə sağollaşmıram. Yenə də hələlik deyirəm.